30 yıl bundan önce iki dost Ağdam'dan, müxtəlif kentlerden, ama Ağdam'dan da yola düşürler Qazaxıstana hərbi xidmətə. İki dost, bunlar hər ikisi onlardılar. Əhəd və Etibar. Əhəd hansıdır? Sağdakı, şəkilə baxanda sağdakı Əhəddir. Xanım, soldakı da Etibardır. Bu Əhəddir. Əhəd və Etibar. İki dost 30 il bundan qabaq. 91-ci ildə də, deyil mi? 89-cu ildə hərbi xidmətə gedirlər. Gedirlər. Və 91-ci ildə təlxis olunurlar. Hərbi hissədən təlxis olunurlar. İki dost. Ağdamdan. Onda Ağdamda bizdə idi. Müharibə də olmamışdı. 91-ci ildə artıq başladı müharibə. Yavaş yavaş başlayırdı. Yavaş yavaş başlayırdı. Siz Əhədin bacısısınız. Deməli iki dost buradan gedirlər Qazaxıstana. Qazaxıstanda hərbi xidmətlərini çəkirlər. Hətta Lalə bacı danışdı ki, o bizdən hətta pul da istədi, pul da göndərdik. Siz də xanım bacı da göndəribdi, Sabirə ana da göndəriblər, pul göndəriblər. Oturub Bakıda bir həftə gözləyiblər ki, bu dəqiqə gələcək, indi gələcəklər. Bu da ikisi də bərabər hərbi xidmətdən çıxıblar. Aydındır. Və elə o gələn gəlməyiblər. Nə ilə gəliblər? O əskərlikdən yola çalanda... Qatarla gəlməliymişlər, elə deyilmi? Əskərlikdən zaur, onları yola çalanda onlara komandirovçunu verirlər. Qatarla gedirlər, təyyarə ilə gedirlər. Qatarla gəlməliymişlər. Biletlərini də alırlar, yola salırlar. Hər şey alınıbmış deyilənə görə qatarla gələcəymişlər. Daha doğrusu bilet alındığı bəlli deyil. Alınmayıb heç bilet deyil. Yox, bəlli deyil, o bilinmir. Biletin alıb alınmadığı bəlli deyil. Bunlar elə hərbi hissəni tərk eləyiblər, iki dost. Hərbi hissəni öz-özünə tərk eləmirlər, Zaur. Hərbi hissənin qayda qanunu budur ki, əskərlikdən buraxılanda onları hansı bölgələrə gedirlərsə, hər kəsənin kağız yazırlar, komandirovçunu yox, yol bileti verirlər onlara, bilet. Ya qatar, ya samaliyot, ya nəyisə. Ola bilsin ki... Onları yola salırlar, öz başına demirlər, götür, sum qoy, getdin sən. Ola bilər ki, bunlar məsələn, desinlər ki, biz bir ay sonra gedəcəyik. O da nəsə, hərbi hissə ilə əlaqə saxlamışsınız sonra. Gediblər, bəli. O, getmişik. Getmişik, orada getmişik. Orada axtarışa da vermişik. Bütün hər tərəfi gəziblər. Meyitxanadan, nə bilim, bütün hər tərəfi də. Xəstəxanaların, hamısını gəziblər. Şəhərin özüdür, yoxsa kənddir qıraqda? Yox, Ruskam elə qoyuruz ki, kənddir. Kənddir? Rayıldə kəndində idilər onlar. Onlar 7 nəfərdən ibarət idi. Onların 5 rusudur, ikisi də bunlar Azərbaycanlı. Aha, hamısı bir yerdə çıxıblar. Onlar bilmirik onlar, amma bu iki nəfər bir çıxmalı idi. Çünki bunlara pul istəyiblər, pul göndərmişik. Özə telegrama vuruqlardı, telegramada deyiblər ki, biz gələcək, mənim əhətdən balaca qardaşım əskərlikdə idi. 2 yaş fərqləri var. O qutarıb gələndə, may ayı o qutarıb gələcəkdi, bu biri qardaşım may ayı əskərliyə gitti. Mayın 13-ü bu biri yola düşdü. O telegrama vurdu ki, mənə pul göndərin 500 manat. Elmanın yanına gedib gələcəm. Getmədi amma Elmanın yanına. Yox, mən atam da xəstə idi, ev düzəltdirirdi. 350 manat atam buna pul göndərdi. Dedi ki, getmə Elmanın yanına, qayıt gəl yanıma bura. Buradan bir gedə Elmanın yanına. Biz elə bil onun gəlişinə atam ev düzəltdirirdi ki, gələcək, qonağım gələcək ona görə. O da pulu aldı, telegrama vurdu ki, aldım pulu. Amma ondan sonra bir səs soraq çıxmadı. Ondan sonra dalınca getdiniz də siz? Dalıncan o bir qardaşım getdi, böyük qardaşım. Şükür kişi ilə də, rəhmətlik şükür kişi ilə, Sabirə xanım yoldaşı ilə getdilər. Elə həmin ildə? Həmin il, o yeri, heç arası 15 gün, bir ay çəkmədi də, onun dalıncan getdilər. Getdilər, bir 15 gün gəzdi. Avqust ayında? Avqust ayında. Getdilər, gəzdilər, axtardılar, tapmadılar. Onlar gəlir. İkinci dəfə hətta noyabrda da gediblər. Hə, noyabrda da. Noyabr ayında da gediblər. Axtarıb tapmayıblar. Adamlar pulu alıb. Adamlar qəşəng pulu götürüblər. Və Azərbaycana gəlməyiblər. Mənim ağlıma gələn yeganə bir şey budur ki, həmin dönəmlərdə Azərbaycanda baş verən hadisələr, Qarabağda baş verən hadisələrdən dolayı onlar vətənə dönmədilər. Ona %100 adım zaur qədər əminəm.
Əmin olmasam demərəm. 30 ildir ki gözünüz yoxdur. 30 ildir. 30 ildir ki ölüblər, qalıblar, xəbəriniz yox. Xəbər yox. Heç. 30 ildir ki bu insanlar ailələrinə bir dəfə də olsun zəng eləyib deməyiblər ki, sağıq, yaşayırıq və yaxud da ki, iki nəfər birdən-birə ölə bilməzdi. İki nəfər birdən-birə təsadüfən, hər ikisi pul istəmişdi evdən. Hər ikisi evdən telegram yazıb pul istəmişdi. Hər ikisi demişdi ki, filan tarixdə dönürük. Lalə bacı, qardaşı ilə bərabər gəldilər, Bakıda qaldılar. Bir həftə qatar yolu gözlədilər. Dedikləri vaxtda qatar yoluna getdilər həmin ünvanda, həmin tarixdə. Bütün qatarlar gəldi, ancaq onlar gəlmədi. Təkrarən onlarla danışmaq istədilər, əhədlə və etibarla artıq heç birisinə zəng çatmadı və heç bir telegram, o vaxtda telefon söhbətləri biraz çətin idi, bilirsiniz. Telegram idi o vaxt. Və Sovetlər Birliyinin dağıldığı bir dönəmi idi, post-sovet məkanında. Belə bir hadisələr, xaos, qarmaqarışlıq, həyəcan, nə baş verəcək, bütün ölkələrin, 15 respublikanın özünün müstəqillik qazandığı bir dövr idi hər birinin. Və bir çox respublikalarda da qaynar ocaqlar artıq qaynamağa başlamışdı. Sovetlər Birliyi dağılandan sonra bir elə Qarabağ idi və digər hadisələr. Bəli, və digər ölkələrdə də olan həmin o qaynar nöqtələr. Və Orta Asiya ölkələrində də bir qəribə çaxnaşma var idi o dönəmlərdə. Heç kəs bilmirdi ki, nə baş verəcək. Müstəqilliyi əldə etdikdən sonra nələr olacaqdı, necə olacaqdı, bu insanların, bu dövlətlərin taleyləri nə olacaqdı. Bu xaosun içərisində iki dost, yəni onlar əskərliyə gedəndə Sovetlər Birliyi idi, heç kim bilmirdi ki, sabah nə olacaqdı və heç kimin ağlına belə gəlməzdi ki, Sovetlər Birliyi dağıla bilər, 70 illik bir imperiya dağıla bilər deyə heç kimin düşüncə, kimin ağlına gələrdi. Hamı qorxa-qorxa danışırdı ki, elə demə, nəsə deyərlər, birdən hətta elə adamlar var ki, bugünə qədər partbiletini saxlayıb qorxusundan. O dönəmdə yaşayan insanlar. Atamınki də durur. Ay, sağ ol. Görürsünüz, elə insanlar var. Və bu insanlar bu xaosu, hərc-mərciliyi, qarmaqarışlığı, Qarabağda baş verən hadisələri həmin dönəmlərə təsadüf eləyirdi. Çünki artıq başlamışdı. Sumqayıt hadisələri başlamışdı. 90-cı illər 20 yanvar faciəsi baş vermişdi. Ardından gəlmişdi. Artıq bir neçə torpaqlarımız işğal olmuşdu 91-ci ildə. Müharibə başlamışdı, qızışmışdı və aləm bir-birinə dəymişdi. Birinci Qarabağ savaşından söhbət gedir. Və həmin dönəmlər çox qızğın dönəmlər idi. Çox qızğın dönəmlər idi. Və mən belə başa düşürəm ki, mənim məntiqimə görə onların bura dönməmək səbəblərindən biri də bu xaosun sakinlənməsi. Daha sonra baxaq görək nə baş verir, sonra dönərik. Mən onların ölməyinə inanmıram. Yox, mən Zaur, bu fikirlə haradasa razı ola bilmirəm, deyilən nəyə görə? Nəyə? Birincisi, onlar əskərlikdən qutarandan sonra hamısı evə ata-ana ilə görüşə can atırlar. İstənilən halda. Hətta mənim özümün başıma gələn bir şey deyim, mən əskərlərə orada çastaş deyirdim mən. Əskərlərin hamısını qatarla yola saldım. Amma mənim ürəyimə gəldi ki, bizi evdə, valideynlər, onlar gələndə məni görməyəcəklər. Mən özüm təyyarə ilə bilet aldım, onlardan tez gəldim. Amma sizlə bərabər qatarla gələnlər də oldu. Qatarla gələnlər məndən sonra gəldilər. Ay, sağ ol. Deməli, içində, bu boyda adam içində bir nəfər seçildi ki, tələsim gedim, anamı görüm, atamı görüm. Yox, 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 yox. O qalan adamların hamısına bilet aldıq qatarla, mən çasta işlədiyimə görə. Aydındır, bu siz idiniz. Demək, məntiqə deyə gəlirəm. Yəni, evə gələndə hamı valideynlə görüşmək istəyir. Onların bir variant var ki, burada bir variant. Müharibə görə də onların elə yaş dövrüdür ki, çılğın yaş dövrü. Yəni, vətənin bu dövründə əgər valideynlər deşəyib ki, gəlmə, burada müharibədir, bu başqa məsələ. Mükafat müəllim, sizə qurban. Vasif burnumuzun ucundadır, haradadırsa. Bəli. Ata ilə ana burada ağlayır, şəbəh gedir, ortalığa çıxmır. Belə övladlar da var. Var elə, o övladın xarakterini bunlar bilirlər. Və bizim axtardığımız elə valideynlər, elə övladlar var ki, axtarı tapırsan, o qədər bir vecdilər ki, o qədər məsuliyyətsizlər, sanki dünən gediblər Azərbaycandan. 40 il keçib, sanki dünən gediblər. Siz təsəvvür edirsiniz? Ola bilər, ola bilər o variantlar. Və biz burada başımızı çatdadırıq ki, görəsən hara gedib, necə gedib, nətər gedib, o qədər qəliz şeylər düşünürük. Amma ortada heç bir qəliz şey yoxdur. Elə başım qarışdı, qaldım. Cümləyə baxın. Elə başım qarışdı, qaldım.
Mən dəfələrlə bu axtarışların nəticəsində bunları görmüşəm. Və bunların şahidi olmuşam. Mən istəyirəm bacı da gəlsin bura. Lalə xanım, gəlin zəhmət olmasa. Bir hadisə olmaz idi. Yəstəkçilər bir balaca belə əlaqə saxlayardılar isə olmasa. Xeyr, məsuliyyətsizliklər çoxdur. Mükafat mənim. Siz inandırım ki, məsuliyyətsizliklər çoxdur. Ola bilər. Onlar uşaqların xasiyyətlərini bilmir. Və çox maraqlıdır ki, bu illər ərzində bir dəfə də olsun bu insanların vicdanı sızlamadı mı ki, durun mənim ağ bir çəkli anam var, zəng eləyim, anamla danışım. Atası, anası rəhmətə getdi bu 30 il ərzində. Əhədin. Hər ikisi də dünyasını dəyişdi. Bəlkə indi nə qədər doğmaları rəhmətə gedibdi, heç bilmir. Sizdə nə qədər adamlar rəhmətə getdi? Mikrofonu götürün zəhmət olmasa. İstəyənlərin hamısı vəfat edib, dünyadan köçüb. Yoldaşınız rəhmətə getdi. Atam ölüb, anam hamısı qurban demişdi, nəzir demişdi, onun gəlməyinə. Hamısı bax gözü yolda idi. Nə qədər öz atası gecə yatdı, ayrılmadı. O xəst ürəyinə saldı ki, onun ürəyi tə sözünə baxmadı. Seyli oğlunun yəsi 50 yaşı tamam oldu, 18 yaşında gedib əsgəriyə. O illər ərzində xatırladığınız başqa bir detal, bir xırda, məsəl bir məqam, nüans varmı? Onların məsələn, sevdiyi bir insan, həyat yoldaşı. Başqa əsgərlik yoldaşları ilə bir əlaqə saxlaya bildir? Gəlmişdi. Onların qonşularından mikrofon verin də bura bir dənə hamısı də mikrofon. Hamısı dedi ki, onlar deyib ki, onlar ilə belə yaxşı hazırlaşıblar ki, ikisi də bir gəlsin. İkisi də bir çıxsın oradan çıxan. Onların ikisindən başqa, onlarla qulluq eləyən, başqa əsgər yoldaşları ilə bir əlaqə saxladınızmı ki? Saxladıq, niyə? Nə qədər bir de bunları alay radisi, hə bunda. Gəlmişdi, neçəsi bunların qonşusuna, əhədin qonşularına gəlib. Bir sınıf demişdi, hə. Aha, o iki nəfərdən getmir. Onlardan başqa qulluq edir. Yox, başqa, onlar başqa. O qalmışdı Qazaxıstanda, o birə oğlan. Bunlar ikisi getmişdi zada. O Almatı şəhərində qalmışdı. Bunlar Uskamana Qoriski deydi. Bir getmişdilər, bunlar üçü də. O oğlan qayıtdı, gəldi. Dedi ki, onlar da gələcəkdi. Demək istəyirəm ki, bu yolda... Qayıtdı, gəldi, gələcəkdir. Nə zaman gələcəkdi, dedi. Demədi, onun, nə, sonra onun elə bir... O sizin gedib dəyməyinizdən sonra getmişdi oğlan, gəlmişdi, yoxsa sizdən qabaq? O əskərdən gəldi, dedi... Onda hələ sizinkilər əskəri bitirməmişdir. Hələ onda bizimkilər, dedi, biz volt olduq, gəldik. Onlar qaldı, o ikisi qaldı. Onlar dedilər ki, gələcəyik. Tazım, onlar bambaşqa şəhər idi. Biri Almata neydi bunlar? İkisi Uskamana Qoriski deydi. Əhədən ehtibar Uskamana Qoriski deydi. O biri oğlan Almatada qalmışdı. O şəhərlər yaxındırmı bir-birinə? Almata ilə Uskamana Qoriski? Yox, bilmirəm, onu yalan deyir. Yaxın deyirlər? Yox, bilirsən məqsədim nədir burada? Yəni, bunlar yoldaşlıqla söhbət eləyəndə, proqram qururlar da, məsələn, mən gedəcəm, filan işi görəcəm, bunu eləyəcəm, oyun üstə girəcəm və filan yerdə oxuyacam. Bəlkə onlar bilər ki, bu iki uşaqlar, bu yoldaşlar harasa getməyi planlaşdırıblar. Bunlar olduğu yerdə Azərbaycandan iki nəfər idilər, Zaur müəllim. Amma o biri oğlan əvvəllər o bir ay ki bunlar karantində qalmışdı, onda bunlar bir yerdə olmuşdu. O üçüncü dediyimiz bunların kəndindən olan oğlan. Sonra bu ikisi olan yerdə başqa Azərbaycanlı yox idi, Vinni kəndində idi. Hətta orada papamın qohumu da yaşayırdı. Bunlar arada onlara da gedib gəlirdi, o gəlirdi bunlara baş çəkirdi. Onlarla əlaqə saxladınız mı o qohumlarına? Bəli, getdi. Onlar da elə papamın əmsi nəvəsidir orada yaşayan. Sonralar rəhmətə getdi bir 3-5 il sonra. O da dedi ki, elə ondan sonra mən görməmişəm burada. Amma mən keçən qardaşınızın, məhz sizin qardaşınızın. Bəli. Hansı vərdişləri var idi? Vallahi heç bir, deyirsiniz ki, hamı özünükün tərifləyir. Bizim kəndimizdə kimlə soruşsanız, o uşağın bir dənə pis vərdişi yox idi, Zaur müəllim. O qədər anıya, atıya bağlı uşaq idi. Əhəd nəyi bacarırdı? Nələri bacarırdı? Xüsusilə əlindən nə gəlirdi? Qarmon çala bilirdi. Mənim qardaşım qarmon orta məktəbdə getmişdi musiqi məktəbinə, qarmon alətində çalırdı. Yoxsa, yəni bir dənə onun pis vərdişi olmayıb. Uşaq idi, o nə idi ki, 18 yaşında əsgər getmişdi. O qədər də ağıllı, tərbiyəli, valla kimdən istəsəniz soruşa bilərsiniz. Bizim kətdə hamı bilir ki, o necə ağıllı, tərbiyəli uşaq idi. Əhədin nə vərdişləri var? Əhəd, elə bir yəni ki, anam, atam xəstə idi, o traktor sürürdü. Sonra? Sonra heç onun sonra da əskərliyə getdi. Məsələn, evdə belə biş-düşlər olanda eləyəndə Əhəd yaxşı kebab çəkə bilirdi, yoxsa yox? Yox, onda elə şey yoxdu. İdman zad eləyirdi belə, özü həyatda turnik zad vurmuşdu. Ancaq o yoldaşları ilə yığışıb idman zad eləyirdi. Belə
çox atana, anana heç vaxt incidən uşaq olmuyor. Sadəcə onun bir fikrində o idi ki, mən gedəcəm Elmanın yanına Ukraynaya. O qardaşım Ukraynada idi. İndi də oradadır? Yox idi, burdadır o qardaşım. Ha, Elman buradadır. Buradadır. Siz gəlmisiniz. Bəs mən bayaqları sizə sual verəndə onu almaq istəyirdim ki, onlar söhbət eləyəndə proqram quranda, plan quranda ki, mən filan sənəti öyrənəcəm, filan işi gedəcəm, hansı ölkəyə gedəcəm. Bax, indi görsən deyəcəm, deyirdi ki, Ukraynaya gedəcəm. Dedi, gedəcəm Ukraynaya, Elmanın yanına gedəcəm əskərliyə. Bu qardaşım da onu deyib, təzə getmişdi əskərliyə. Elə bir mayın 13-ü bu getmişdi əskərliyə, mayın 9-u da o gəlməli idi. O 2 il ərzində tez-tez teleqramlar gəlirdimi sizə? Bəli, Zaur müəllim, mən Pereqovorla danışırdım. Nə deyirdi, nələr danışırdı? O qədər onun üçün rahat idi ki, orada əsgəri. Yəni, onlar səhər 6-da durum, axşam 11-də yatım, bu söhbət yox idi. Cəmi 7 nəfər idilər. Sakit bir həyat tərzi keçirdirdilər. Kətdə bir sakit kənd idi, şəkilza çəkdirib gün. Orada nəsə hərbi hissə var idi. Bunlar orada qarol çəkirdilərmi, nəsə. Axır orada qalırdılar bunlar. Çox rahat idi onların yeri. Proqram vasitəyə oxşayırlar. Belə bir şeylər deyirdim ki, biz məsələn, burada da yaxşıdır, burada da qalmaq olar. Qətiyyən, Zaur müəllim, mən keçən dəfə də dedim, Allah hamd olsun, hər dəfə deyirdi ki, gözdə ha, imtihanı ver, qutar, gəlin bir yerdə gedə. Ayın 31-i günü də biz onunla danışmışıq, deyib, getmə, gəlin bir yerdə gedə. Da ondan sonra nə fikrin dəyişibsə, onu biz bilmirik. Ukraynaya nə əlaqə tanıladı? Sizcə, niyə fikrin dəyişə bilərdi ki, son dəqiqəyə qədər sizlə əlaqə saxlayan, Azərbaycana gəlmək istəyən, vətənə qayıtmaq istəyən, bacı mən gəlirəm, ürəyim partlayır, gəlib sizi görmək istəyirəm deyən bir insan. Ən son məqamda sizdən pul istəyən və 500-300 deyəsən, səhv eləmirəmsə, yoxsa 300 rubl biriniz göndərmişsiniz, 500 rubldan... 350 biz göndərdik, 500 istəmişdi, qardaşımın yanına getməyə görə. Aha. 350 göndərdik. Təxminən hansı ayda göndərmişdiniz ona? Elə həmən may ayının axırları göndərmişdi. 30-u, Zaur Məlif. Mayın 30-unda, bir yerdə göndərmişsiniz də? Bir yerdə göndərmişsiniz, eyni gündə. Eyni gündə də kimsə də kağız gəlib ki, pulu aldım. Pulu aldıq, eyni gündə. Sonra papamgil axtarmağa gedəndə orada öz qolunu da göstərmişdilər etibarın ki, papama qol çəkib buradan çıxıb. Biz buradan beləsinə cavab deyilik. O vaxtlar, bu Əhədin qardaş... Birinci qardaşı, Əhədin qardaşına papam getmişdi. Onlar orada, o Uskominogorski şəhərin bütün küçələrinə polis şöbəsinə gedib bildirmişdilər. Onların şəkillərini yaymışdılar, axtarışa vermişdilər. Yəni, geniş axtarmaq, axtarış işlərə getmişdi. Bilirsiniz, qısa fasilədən sonra buradayıq. Səbəb...